Salam kimin, necəsən? Son vaxtlar deyirəm, çox maraqlı qonaqlar dəvət edirsən. Çox bugün də maraqlıdır mənə. Bugünkü qonağımız da çox maraqlı bir aktrisadır. Tamaşaçıların yəqin ki, xatirindədir. O vaxt dövlət televiziyası ilə komediyalar aləminə səyahət verilmiş efirə gedirdi və tamaşaçılar, yəni o nəsil tamaşaçılar bu xanım aktrisanı çox sevirdilər. Kızım, Fabiana gel gönül sakin lazımdı. Mamuya! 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 Mamuya tanımadın beni. Ama sen Meryem'sin. Tanımadım. Ne oldu size? Tanımadın beni. Ay kız, Meryem. Bu ne bir fasondu. Ay kızım, sen o kulaş kulaş saçların hiç olursun. Saç? Köhnelik əlamətidir. Bu yeni Skandinav modasıdır. Yerik, tanışım. Bu mənim mamulamdır. Yerik. Başıma dönüm ayol, hoş gəlmişsiniz. Yerik, tanışım. Bu da mənim papulamdır. Yerik. Yarıq? Yarıq yox. Yerik.
yaşasın bir gün. Birisi olma yenə, bu şərt mənim qabağıma heç vaxt qoyulmuyor. Ona görə mənə dedi ki, bu sənin sənətindir, özün fikirləş, əgər işləmək istəyirsənsə qal yenə. Lazım olsa, hər gün sən gələrsən yanıma, hər gün mən gələrəm. Sonra oturdum, fikirləşdim, dedim, yox, ailə olaraq qalır, o orada, mən burada o ailə olmayacaq. Ne oldu ki, mən də köçdüm Moskvaya. O da bir ilə gedən oldu 16 il. Bu və digər detallar barədə daha ətraflı danışacağıq. Təbii ki, qrim bitdikdən sonra. Hətta yüngülvari yemək belə diareyaya səbəb ola bilər. Ən yersiz anda bağırsaqlarınız həyəcan siqnalı çala bilər. Diareya vaxtı bağırsaqlar qıcıqlanır və qəza rejimində işləyir. İmodium qəbul edin. İmodium bağırsaqları tez sakitləşdirərək normaya salır və siz həmişəki ritmdə yaşayırsınız. İmodium diareya qarşı cəld və ehtiyatla mübarizə aparır. Hər kəsin ürəyi doludur. Vaqif toyuna hazırlaşır. Lətafət xala tələbə qızını fikirləşir. Talıb dayı şəriki ilə ətraflı danışmaq istəyir. İndi onlar ürəklərini rahat boşaldacaqlar. Çünki bölgələrdə yeni doğma tarifi ilə danışıqlar 3-cü dəqiqədən sonra pulsuzdur. Qoşulmaq üçün ulduz 138 diyes 5 diyes yes yığın. Baxsel, bax nələr mümkündür. Balıqçılıq sahəsinə maraq. 2 qat, 3 qat, 4 qat daha baha başa gələn maldarlıq sahəsi, digər quşçuluq sahəsi sahəsindənsə balıqçılıq sahəsi daha çox uğur, daha çox gəlir gətirir. Balıqçılıqda innovativ texnologiyaların tətbiqi hansı səviyyədədir? Son dövrlərdə artıq süni mayalanma işinə yəni və kürün inkubatorlarda inkubasiya prosesi, yəni bu daha yaxşı məhsul əldə etməyə gətirib çıxardı. Balıqçılıq sahəsində hazırki problemlər və bu sahənin inkişafı istiqamətində görülən işlər barədə ətraflı məlumat almaq istəyirsinizsə, aqronomun bu gün saat 14:30 buraxılışını qaçırmayın.
John Doolittle. Qeyri-adi vergisi olan bir uşaq. Oğlum, köpəklə danışmağını dayandır. Dediklərindən heç nə başa düşmür. O heyvanlarla danışa bilir, ancaq heç kəs ona inanmır. Təmiz hava çox gözəldir. Yaxşı olduğunu əminsən? Bağırsaq qazlarıymış. Mənə deyirsən? Həkim Doolittle. Bugün saat 17:10-da. Həyat yoldaşı tərəfindən tərk edilən iki az yaşlı uşaqla çarəsiz vəziyyətdə qalan Cəmilənin durumu ürəkləri dağladı. Getdim işə, istədim ki, istəyim balalarıma çörək qazan. Yıxıldım, bundan da 5 bətər oldu. Ailəm dağılandı, o getdi evləndi, yoldaş gətirdi. 3 dənə də hal-hazırda uşağı var onun. Anası adnası qoymadı məni, dedi, çıx get də, oğlum evdə yoxdur, çıx get. Sən gələmişəm, gətir uşaqlara, etməsi 5 manat pulu çörək pulu. Deyir ki, yoxumdur, vur öldür məni, neynəmək istəyirsən, getirə. Nə qədər qonşuyam, nə qədər qonşuyam, baş çəkməliyəm. Davuz məmurəyim, partı dözə bilmirəm. Çıxış yolu komandası çarəsiz qadının imdadına yetişdi. Sabah saat 13:00-da çıxış yolu Afət Rahil qızı ilə. Əzbəriyəm! Bapura, nədir? Ay qız, o qastrol nə oldu, bala? Qastrol yaxşı! Birinci dəfədir ki, qastrolu gedirəm! İşte sənə deyir, ağaç! Bapura! Qaydandan sonra yerinə də qastrola gedəcəyim, bir aylığa! Olay, bu yıxsın, pəri su gətir bana! Ne, papaya su gətir! Nə dedi, nə dedi? Meri! Meri kimdə? Meri, yəni... Mirandolina. Cavab almağa çalışırıq. Svetlana xanım Ağdaşlı anadan olub. Vahidovlar ailəsinin 4 uşağından biridir. 3-4 yaşım olanda biz köçdük, gəldik şəhərə. Mənim atam hərbi komissar olub. Ona görə həmişə gəh o rayonda, gəh bu birisi rayonda olub. Ona görə atam ara biz də həmişə onun dalınca köçmüşük o rayona. Ona görə mən deyim sənə, bir 5-6 məktəb dəyişmişəm. Qonağımız bildirdi ki, atası hərbçi olsa da mülayim xarakteri olub. Anası isə əksinə, sərt xarakteri ilə seçilib. Elə buna görə də balaca qız atasına daha yaxın, dost kimi olub. Maraqlıdır.
Hərbçi ailəsində böyüyən qızın sənətə olan sevgisi necə yarandı? Əsas adamam. Mənim yadımdadır ki, uşaqlıqda. Uşaqlıqda, deməli, biz yaşadığımız yerdə təzə klub açılmışdı. Birinci, deməli, o tamaşa gətirdilər. Belə yaxşı yadımdadır ki, solğun çiçəkləri oynayırdılar. Deyirəm, özüm deyirəm, qəhərlənir, belə qəhər məni boğur, yadıma düşür, o lent kimi yadıma düşür. Atam bizi xoşduyurdu, həmişə özü də tamaşaya gedirdi, apardı bizi tamaşaya. Bak, belə baxırdım, baxdım, axırda çıxanda gedirəm, papaya deyirəm, papa, öldü o. O ki, sarı orada öldü, deyirəm, papa, öldü o. Atam görür ki, gözümdən yaş gəlidir, yox, yox, qızım, ölmür. Bunlar artistlər, oynuyor bunlar. İndi evə gedəcəklər, darıxma yenə. Bax, o vaxtdan mənim yadımdadır ki, həmişə özümü təsəvvürləyirdim. Əgər mən sarı rolunu oynasaydım, onu necə oynayardım? Bax, belə, ondan sonra Hind filmləri gəldi təzə, Avara filmi, gedib ona baxırıb. Kino, teatr belə möcüzədir də, adam girirsən, elə bil, bir seyirli zada gəlirsən, baxırsan. Əlbəttə, o vaxtdan, nə bilim, elə dedim, aktrisa, elə aktrisa da olacaqam. Evdə teatr çıxardırdınız, indi el dilində dillərə evdə teatr çıxardır. O qədən bütün qızlar kimi. Nə bilim, o vaxtı paduşkaların üstünə nakitka atardılar. O nakitkalarımı, nə bilim, başıma, nə bilim, güzgün. Anam deyir, aşı nə qədən adam güzgün qabağında dayanar. Əlbəttə, bütün bunlar olub keçib. Əslində gələcəyimiz elə uşaqlığımızda qurduğumuz kiçik xəyallarla başlayır. Sən demə, onun da uşaq vaxtı qurduğu kiçik səhnələr nə vaxtsa böyük səhnələrlə əvəzlənəcəkdi. Sənətə sevgi qonşuların da diqqətindən yayınmırdı. Onlar arasında Vətən kinoteatrında çalışan bir ailə də vardı. Yeni filmlər təqdim olunanda qonşuları məktəbli qızı da kinoteatra aparırdılar. Ən yaxşı yeri bizim üçün verərdi, otur baxırdı. Öz maşından aparıb, öz maşından da gətirirdilər. Bunlar da oğlu deməli istəyirdi rejissor olmaq, mən də aktrisa olmaq. Bu vaxt gəldi, çatdı, deməli... Getdim, sənədlərimi verməyə gəldim, gördüm ki, məndəki rus məktəbini qutarmışam da. Gəldim, soruşdum, dedilər, rus bölməsi yoxdur. Kör peşman qayıtdım evə, indi fikirləşim, bəs indi hara gedim? Rusiyada, Moskvaya getməyə anam icazə vermir. Uşaqların heç birinə də, axırıncı bacımı, biz onda hamımız dedik, mam, daha belə olmaz, bacım getdi Moskvaya oxumağa, daha hamımız üstündən düşdü ki, belə olmazsa qoy, geçsin oxumağa. Nəsə qaldım, bəhərə gedim. Qonşum məndən soruşur, sənətləri verdin. Dedim, yox. Deyir, bə, niyə vermədin? Deyirəm, rus bölməsi yoxdur. Deyir, rus bölməsinə, rus məktəbini qutaran imla yazacaqlar. Qorxma gedən. Mahmud verib öz zadlarını, sənətlərini verib. Deyirəm, nə bilim, vallahi. Dedi, o ikinci oğluna dedi ki, sabahlar Svetanın əlinə tutub apararsan, onun sənətlərini verərsən. Səhər oğlu gəldi, hazırsan? Dedim, hə, hazıram, götürdük sənətləri. Doğrudan da əlimdən yapışdı. Mən də kələ şəhəri də tanımıram. Çünki Musabekovda olur, məktəbə gedirəm. Gəldim, heç şəhəri də fərli tanımıram. Ancaq institutə gələndən sonra o yol. Harada düşürdüm, orada minirdim, qayıdırdım. Nəsə, əlimdən tutdu, gətirdi incə sənətin üstünə mənim. Məli, dokumentlərimi verdi, dedi, hə, indi özüm bilginə. Elə də oldu ki, mən imtihan verdim, keçdim, Mahmud keçmədi. Məktəbi Bakıda bitirən gənc qız 1966-cı ildə indiki Dövlət Mədəniyyət və İncəsənət Universitetinə daxil olur. Anası narazı olsa da, o atasının dəstəyi ilə bu yolda addımlamağa başlayır. Çox belə mərd qadın idi, belə kişi xəsiyyətli qadın idi. Ona görə o icazə vermirdi. Amma atam vankum olub deyənə, həmişə onun ətrafındakı kollektiv rus olub. Ona görə atam biraz anamdan seçilirdi, icazə verirdi. İstəyir, arzusu var, geçsin.
Ona görə də dedim papaya icazə verib getdim. Tez-tez xatırlayırsınız ananızı? Əlbəttə, bəs ananı xatırlamamaq olarım. Anamı da, atamı da həmişə xatırlayıram. Oy, mən daha çox yaqın ki, atamla bölüşürdüm, nəinki anamla. Deyim də, anamdan həmişə qorxmuşam. Amma atamla biz daha nəsə yaxın olmuşuq. Atam, deyirəm də, hərbi komissarı olub, ona görə də bir rayonun öbürsündən köçəndə həmişə mənə aparırdı özünlə. Biz atamla əvvəl gedirdik, anam sonra şeyləri yığırdı, uşaqları götürüb gəlirdi. Amma birinci məndən atam gedirdi. Kəşfiyyata sizi gedir, göndərirdi. Ayıq ol, birinci mən gedirdim atamla. Sonra onlar gəlirdilər oradan. Deməli, qəbul eləyəndə bizi Adil İskəndərov qəbul elədi. Sentyabrda biz gələndə artıq Adil müəllim işləmirdi institutda. Deməli, bizim kursumuzu verdilər Təhmasibə. Təhmasib də o vaxt artıq yaxşı da adam idi. Təhmasib xəstələndi, getdi, bir kurs bizə dərs dedi. Ondan sonra xəstələndi, getdi, bizə deməli dərs dedi. Zəfər Neymatov. Bax, Zəfər müəllim kursu onunla təhvil verdik və özü də məni dəvət elədi Gənc Tamaşçılar Teatrına. O da Gənc Tamaşçılar Teatrının qlavrejı idi. Bu yandan da xoşbəxtliyimlə Tofiq müəllim məni azdramaya dəvət elədi. Dedim ki, yox, mən azdramaya getmək istəyirəm. İncidi məndən, doğru düzünə qalsa incidi məndən ki, özün bilginən, özün seçmirsən, gedirsən, get günən. Az drama sizi necə qarşıladı gənc aktrisanı? Deyim ki, qarşılayanda yaxşı qarşıladı məni. Yəni, söhbət aktyor truppasından gedir? Yox, yaxşı, yaxşı. Deyim ki, pis qarşıladılar məni, yox. Yeganə, bəlkə də elə ona görə də mən getdim az dramadan. Mənim biraz hövsələm çatmadı. Mənə elə gəlirdi ki, gərək gələn kimi mən əsas rolları oynayım. Amma başladıq, deməli, Pəri Cadu'da Əcinə qız rolunu oynayırdım. Məsəl üçün sonra düzdə Astrovskinin əsəri Müdriklərdə oynadım. O, indi əsas rollardan biriydi. Onun mənim üçün bu azlıq eləyirdi. Mən istəyirdim ki, yaxşı bir rol olsun ki, oynayım bu tamaşada. Aktrisa 4 il orada çalışır. Amma Svetlana xanıma deyilən bir neçə kəlmə onun nəinki akademik milli dram teatrından, sənətdən getmək istəməyinə də səbəb olur. Bizim gözəl aktrisalarından biri də mənə dedi ki, bəs nə qədər ki biz buradayıq, sənə rol verməyəcəklər. Əlbəttə, mənə bu biraz təsir elədi, dedim, yaqın da oradan da mənə verməyəcəklər də rol. Elə oldu. Getdim, dedim ki, mən ümumiyyətlə teatrdan gedirəm, işləməyəcəm mən teatrda. Gedəcəyəm telestudiyada, orada operator olacaqam. O vaxt o aparatlar belə dölü idi. Aparatlar çox belə böyük-böyük aparat idi, onda belə zadları var idi, nə deyim sizə, təkərləri var idi, onu gərək itəliyə-itəliyə aparıb çəkiydi. Gəldim telestudiyaya, mənə deyirlər, az nə danışırsan? Sən o aparatı itələyə biləcəksən, səndən operator çıxar, aktrisasın, yed aktrisalıq o elə gələn. Dedim, yox da, mən onda azdramadan çıxmışam, azdramaya getməyəcəyim. O vaxt Əminə Yusif qızı mənə dedi ki, naaq yerə get Gənc Tamaşçılar Teatrına, biz teatr dölür. Dedim, Əminə, mən nədirsə istəmirəm Gənc Tamaşçılar Teatrına, mən orada itdi, pişikdi, belə oynamaq istəmirəm. Dedim, mütləq dölür ki. Oturub söhbətləyirdik, elə özü götürdü telefonu, o vaxt Ulduz xanım, artıq Zəfər müəllim getmişdi, Ulduz xanım idi qlavrej. Zəng elədi ki, bəs yaxşı aktrisa var, istəyirəm ki, gətirin, baxasınız o aktrisa. Dedim, mən getmək istəmirəm, gedirik. Mindi maşına getdi, baxdı, dedi ki, xoşum gəldi, qoy qalsın. Bu teatrda isə o həm epizodik, həm də əsas obrazları canlandırır. Komsomol, Yadındamı, Aycan və başqa tamaşalarda müxtəlif səpkili rollar oynayır. Və
bu teatrda görkəmli sənətkarlarla səhnəni paylaşır. Səhnəmizin böyük sənətkarları ilə tərəf müqabili olur. Bütün bunlara baxmayaraq, aktrisa hələ də öz təvəzzökarlığını itirməyib. Siz məni dəvət eləyəndə mən hərdən öz-özümə düşünürəm ki, yəni mən özümə aktrisa adı deməyə layiqəm, yoxsa yox. Döndə bu dünya məşhur aktyorlar var. Safi Larendi, məsəl üçün Rusiyatın aktyorları var, gözəl. Deyirəm, yəni onların yanında mən necə deyib ki, mən aktrisayam. Amma fikirləşəndə ki, yox, azdanmadı, bəs olur axı bizim aktyorlarımız. Bəs doğrudan da deyirəm, Yusif Əliyev kimi aktyor, Mövsüm Sanani kimi aktyor, yəni bunlar aktyor deyirlər, aktyordur. Yəni, amma hər yerin öz mentaliteti var da. Əlbəttə ki, Amerika aktyoru gəlib bizim mentalitet kimi, bizim aktyorlar kimi ola bilməz, biz də onların səviyyəsində ola bilmərik. Onda özümə biraz təsəlli verirəm, deyirəm, yox, yəqin ola bilərəm aktrisa adını daşıya bilərəm. Qızım, sən evsizməyə bacarırsan? Başıma dönüm, ay kişi, haradan bacardı, bir tikə vaxtından şəhərdə böyüdü. Yaxşı, xorəpşi bəndəcə o dəlində gəlməyir? Papula, bacarıram, qorxuram, mən körüm gedə. Yaxşı, bəs səhsəhman necə, onu da bacarmırsan? Onu da eləyəcəyəm. Oğul, sən bu nəyə alırsan? Onun səriştəsi yox, səhsəhmanı yox. Ərindən də heç də gəlmir. Restoranda yaşamayacaqsan. Papa, mənə Merinin gözəlliyi bəsdir. Yaxşı, bala, evdə bir arvad işi böldüsü olacaq ya, yox. Xeyr, o mənim həyat yoldaşım olacaq. Lepidimax Silye Provans reseptləri. Səhəri xoş əhvalı başlamaq lazımdır. Mənim reseptim Lepidimax Silye duş gelidir. O, tərkibindəki Provans gülləri və meyvələrinin cövhəri sayəsində dərini yumuşaq edir. Yüksək əhvalını paylaş Lepidimax Silye ilə birgə. Bütün saç tipləri üçün Provansın gözəlliyi reseptləri. Lepidimax Silye, öz şampununu seç. Moni xalça yuma mərkəzində xalçaların yuyulması hər kvadrat metr üçün 2 manat. Telefonlar 012 409 1515 409 20 20. Metilan yapışqanı ilə yaradaq. Divar kağızlarını seçin. Metilan hər birini yapışdıracaq. Ampir üslubunda vinil kağızlar. Metilan vinil. Flizilin kağızlarla high-tech. Metilan flizilin. Divar kağızları ilə şərq minimalizmi. Əlbəttə Metilan universal. Divar kağızları müxtəlif ola bilər. Yapışqan həmişə Metilan. Metilan. Məşhur aktyor Müşfiq Şahverdiyevin ev gördüsündəyik. O kimlərə atmaca attı? Özə həmişə də qətiyyən bir qram sadəliyi olmayan adamlar danışırlar. Sadəlik, başqa zorluq da qaqaşımıza bilənsin. Tanınmış aktyor bəzilərini saxtakarlıqda günahlandırdı. Belə adam var ki, səmimiyyət bir qram onun üzündə yoxdur. Rejissor Kənan MM-lə aralarındakı münasibətdən danışdı. Kənan bizə boş adam deyirdi, biz boşuq. Mən də ona başa salındım ki, biz boş deyirik. İllər öncə seçdiyi ləqəbdən niyə imtina edib? Sonra gördüm ki, Tomruzovun yeri yoxdur. İfası ilə sizi o ki var güldürəcək. Afət, şəhfət, afət, şərafət, həvəlkəş. Bugün saat 11:00-da, ev gördüdə. Qadın elə bir mövzudur ki, onu nə qədər araşdırırsan araşdır, hər zaman yenidir. Xoş gördük hər birinizi. Verilişimizin bu dəfəki fəxri qonağı Zirvə Ziyalılar Təşkilatının direktoru, ictimai xadim, tanınmış rəssam Minayə Dəyanət Fizulayev oldu. O insanla oturub dururam, ona heç nə demirəm, heç nə demirəm, danışıram səmimi, eyni. Hər bir xanım yaşından asılı olmayaraq hər bir zaman gözəl və cavan görünmək istəyir. Görkəmliyə sahib olmaq istəyirlərsə, təmizliyə sahib olmaq istəyirlərsə, zərifliyin adresinə gəlsinlər, yəni bizi seçsinlər. Nə qədər dəyişdiyini hiss edəcək. Sığorta şirkətinin direktorunu mühasib mi öldürdü?
ata niyə doğulmamış körpəsinin canına qıydı? Çoban yanan fermada qalaraq dünyasını dəyişdi. Yanğın hadisələrinin fəsadları bununla yekunlaşmadı. Yol qəzaları piyadalara qənim kəsildi. Sürücü və sərnişinlər də dünyaya yollarda vida etdilər. Bu və digər xəbərlər saat 21-də hadisə yekunda. Sirli canlılar haqqında apardığı axtarış və araşdırma Newt Salamandranı New Yorka gətirib. Britaniyalısınız? Bəli. New Yorka ilk səfərinizdir? Bəli. Sehir və cadunun yeni dövrü başlayır. Sehirli dünyaya yeni bir fəsil açın. Gözləri olan qaranlıq bir külək? Qaranlıq kütlə kimi idi. Fantastik məxluqlar və onların yaşadıqları yer. Sən bu yığıncağa niyə tamaşa edirsən? Mən sadəcə burdan keçirdim. Bugün saat 15:00-da. Oynamağa biz hazırladıq onu. Bilmirdim təsirat necə olacaq. Amma elə indiyə kimi də yaddaşlarında qalıb onların ki, yəni Meri deyirlər, ya da ki, məsəl üçün, gəl qohum olaq tamaşasında iştirak eləmişim. Orada da həmişə, bir də bax, o tamaşanı yada salırlar. Nə bilim, valla, mən özümə baxanda həmişə narazı qalmışam. Amma indi mən, məsəl üçün, deyəndə, o yaxşı oynamışsınız orada. Nə bilim, bəlkə də onlar daha yaxşı görürlər. Həmişə özümdən, aktrisa kimi narazı qalmışam. Mən o təvəzzükarlıq eləmirəm. Mən doğrudan da deyirəm. Mən elə gəlir ki, o mənim daxilimdə olanı mən tam göstərə bilməmişəm. İndiyə kimi də evsilənirəm ki, getmişəm, o imkanlarımı yerinə yetirə bilməmişəm. Tam açılışa bilmədim, heyf ki, onu zədən. Svetlana xanım o qədər mehriban gülərüz, sevimli bir xanımdır ki, yəni bugün mən onu tanımağıma həqiqətən çox şad oldum. Xanımın portretini işləyərkən gözümün önündə onun gənclik illəri canlanırdı. Çünki o efirdən, televiziyadan onun səhnələrini görmüşəm. Və portretini işləyərkən hər bir cizgisinə təbii ki, fikir verir. Amma onun o gənclik cizgilərini hələ də itirməyib, qoruyub, saxlayır özündə. Mənə zəng edirlər. Alar, alar! Sənin dostlaşmalarındır. Bu kadrlarsa ötən ilin son gecəsi tamaşasındandır. Aktrisa illər keçsə də bəzi məqamlardan hələ də narazıdır. O tamaşadan da mən biraz narazı qaldım. O vaxtı biraz siyomkalar belə dölü idi axı. Hərdən görürsən, orada elə moment var ki, mənlə qardaşım həmişə qaça-qaça zəngi gözləyirik. O da qaçır, mən də qaçırım, bir-birimizi itələyə-itələyə qaçırıq. Elə moment gəlir ki, zəng gəlməlidir, zəng gəlmir. Qalmışam, Zərnigər xanım anam oynuyordu, deməli, biz aşı plovu süzürük, zəng gəlməlidir, zəng gəlmir. Deyirəm, zəng gəlir, yaqın baxsanız orada dodaqlarım işləyir, amma səsim gəlmir. Deyir, bilmirəm. Sən demə, zəng gedir. Onlar o zəngi eşidirlər, mən eşitmirəm. Zəng studiyaya gəlmir. Bax, orada daha zəngi gözləmədim. İstər-istəməz qaçdım. Deyirəm ki, bəlkə də saxlayarlar bunu. Qardaşım da dalımca deməli qaçır bu forma. Nə qədən xahişlədim ki, sonra Ramiz, gəl bunu təzidən çəkək də, dedi, yox, daha çəkilib. Dedim, Ramiz, düz çıxmır axı, biz bir-birimizi itələyə-itələyə qaçırıq, götürürük o telefonu ki, danışaq. Burada elə çıxır ki, biz böyle istəyər-istəməz getdik. Nəsə qaldı o momenti daha təzidən çəkmədilər. Yəni, bax, indiyə kimi də ürəyimdə qaldı. Amma çox gözəl alınır.
Yaxşı, mən getdim. Dayan. Ben buraya geldim. Buraya geldim. Buraya geldim. Tamam, buraya gel. Tamam, buraya Sana 100 defa demişim ki saçımı yana daran. İlin iki ay yan. Saçımı gözünün üstüne töküp gelirsen. Ben yaşta zara biraz. Ha, bak böyle. Şimdi gelebilirsin. Haa, dayan dayan. Bundan kalıştık da gelmişsen. Ha, neyin maalesef var benim, olan olmaz bir tane burada. Rüstem'kini götür. Rüstem'inkini ya. Olsun hemen yaralı olmaya kalsın, güzel ver. Ay hay. Rüstem'inkini de. Diyemem sen. Getirdim sen için, yakışın. Neymişsen biraz tez ver. Ben getirdim. Bu tamaşada aktrisanın obrazı kardeşiyle yola gitmese de o hayatta kardeşlerine çok bağlıdır. Svetlana bu barədə danışarken duygularını gizlədə bilmədi. Niyəsini özünüz də biləcəksiniz. Böyük qardaşımla danışmaya biraz çətindir mənə. Mənim böyük qardaşım bizim o dörd uşağının hamısından necə deyim sizə hər şeydən onu bax coğrafiyanı bilirdi. Nə bilim, astronomiyanı bilirdi. O azini qutardı. Azidən sonra işləməyə qaldı orada. Bax, musiqidən başı çıxırdı. Alman dilində yaxşı danışırdı. Onun hər şeyin marağı çox idi. Mən kimi də öyle idim. Mən indi biz təhər üçlə oxuyub qutarmışam məktəbi. Özü həmişə oxuyardı, dilləri özü öyrənirdi. O vaxt belə kurslar yox idi ki, özü o vaxtın məsəl üçün bizdə ingilis dilini televiziyalarla göstərirdilər. Otururdu, öyrənirdi onu. Belə onun yanında mən həmişə danışmağa qorxmuşam. Demişəm ki, nəsə deyəcəm, deyəcək, məktəbdə oxuyaydın deyək. Çünki nə danışdığını bilirsən, yoxsa yox. Ona görə çalışırdım, onunla nə mübahisə edeyim. Çünki bilirdim ki, mən heç nə onun yanında, onda yanında heç nəyəm. Bax, deyirəm də, musiqini sevirdi. Gözəl piyeslər yazırdı. Çox böyük yumora malik insan idi. Onun tamaşası bu saatdə bizim televiziyada tez-tez verirlər, Yarımştat əsərini tez-tez verirlər. Əliklə, mən başlayıram. Çesta! Bak! Akin! Mən qutardım, qutarmalıyım. Bəlkə də dəfələrlə severək izlədiyiniz televiziya tamaşasının məhz sözü gedən şəxsə məxsus olduğundan çox adam xəbərsiz idi. Məcnun Vahidov haqqında bilməli olduğunuz daha bir məqamda var. Təəssüflər olsun ki, o da 8 il əvvəl baş verən dəhşətli hadisələrin qurbanlarından biridir. Çox təəssüf ki, siz bilirsiniz ki, o vaxtım o Azidə hadisələr oldu. Neft Akademiyasında. Neft Akademiyasında. Başlayın, o vaxt orada qardaşım həlak oldu da. Çox təəssüf. Amma böyük arzuları var idi. Hətta deyirdi ki, istəyirəm bir də musiqi də yazım ki, ki görsünlər ki, doğrudan musiqini də yaza bilirəm. Faiq, o səhər mən nəçin dəqiq bilərəm ki, 9-un yarısı idi. Zəng çalındı, götürdüm trubkanı, gördüm qardaşımdır. Mənə deyir ki, bəs mən işə gedirəm. İşdən sonra gələndə mənim o kiçik qardaşım həmişə onun saçını o düzəldirdi. Deyirdi ki, bəs gələcəyəm. Elbusa deyilən ki, bəs instrumentlərini hazır eləsin, gəlib saçımı düzəldəcəyəm. Dedim, yaxşı. Baxdım, elə saat 9-un yarısı idi. Dedim, qoy, biraz da yatım.
kardeşim gitti. Ondan sonra uyandım, evde de evdeyim, işim yok idi, iş görürüm. Mənə bir de gönlümden gelirler ki, Məcnunla ne haber var? Diyorum, heçinle ne haber olacak? İşlerdi de Məcnun. Mən de ki, yalan demeyeyim, Moskvaya bakıram, Bakıya bakmıram, haberim yoktu. Dediler, bəs Azide olan hadisədən xəbərin yoxdur. Dedim, yox, nə olur ki? Qovum zəng eləyib, bunların artıq xəbəri var. Mən isə xəbərsizim, mənə demək istəyəmirlər bunlar. Dedilər ki, sən yandır, keçid bəs Azərbaycana, bax gör, bütün kanallar danışır. Keçirdim, gördüm də oradan da qaça qaçdı, cəmaat qaçır. Oranı görəndə dəhşətə gəldim. Amma mənə belə gəldi ki, ya bilmən gözüm pis görülməyə, ya da heç ağlıma gətirə bilmədim ki, qardaşıma nədirsə ola bilər. Sonra bacıma zəng elədim. Dedi ki, o ki qaldı Vahidovlar ailəsinin digər üzvü Elbrus Vahidova. İndi də fəxr edirəm ki, qardaşım Azərbaycanda demək olar ki, ən yaxşı qrimerlardan biridir. Bir çox Azərbaycan filmlərində elə çox, əsas onun imzası var. Rasim Ocaqovun işləyib əsas. Elə demək olar ki, Elbrus o kinostudiyaya gələndən elə Rasim Ocaqovla işləyib. Həmişə də belə dost olublar, yaxşı filmləri bir yerdə işləyirdi. Sivəta xanım, özü də Elbrus müəllim özünün də artıq məktəbi var, özünün də tələbələri, yetirmələri var. Hal-hazırda kimdən soruşursan qrimyorlardan, deyir ki, Elbrus müəllimdən öyrənmişəm, Elbrus müəllimdən öyrənmişəm. Düzdür, hər yerdə tələbələri var. Çoxsa dağılışıb gedib, kimsə xaricdə yaşayır, kimsə Rusiyada yaşayır. Amma inanırsınız ki, bax, o yeni il gəlir. Məsələn, oy, hardan ona zəng eləmirlər. Amma onun xətrini çox istəyir. Kimdən soruşursa, mənə elə gəlir, elə insan yoxdur ki, onun haqqında pis danışsın. Doğrudan da, həm özü çox nikmin insandı, həm ürəyi yuxarı adamdı, həm çox əl açıqdı. Dostlar üçün hər şey eləyər. Nəsimi cavan görürüz. Sənətin mələdir, deyil mi? Tələb qapısını çək gedir ki, paltarını deyir, paltarınızı deyişin, dərmişlər. Nəsimi deyil. Artıq saçlar ağarır, saçlar. Bir de ölüm səhnəsi var ki. Mənim qara saçlarımı ağardır. İndi isə ağ saçlarımı qaraldır. Ayın başıma qalır, taksisini olmuşsun. Lamba koyana. Bıyıktı, bunlar bıyıktı. Bıyık, Türkçe'de bıyık. Aileden söz düşmüşken, aile değerlerine büyük önem veren Svetlana Vahidova da birçok senet hanımları kimi
ailə və sənət arasında paralel yol tapmağa çalışır. Amma ona heç bir qadağa qoyulmamışdı. Səbəb fərqli idi. Elə o da teatrda işləyirdi, orada bir-birimizi gördük, nəsə belə alındı. Aktyor idi? Yox, aktyor deyil idi. O deməli, səs üzrə operator idi. Elə orada tanış olduq. Ailəsi də çox ziyalı ailədəndi. Atası akademik idi, anası həkimdi. Tanış olduq, bir-birimizi istədik. Özü də deyim ki, sizə əsas xəsiyyəti yaxşıdır. Mən çox ondan razıyam. Bak, bir dəfə də mənə deməyib ki, sən səhnəyə çıxmamalısan. Çünki indi düzünü danışsaq, mentalitetimiz elədir ki, qız xeylanı o qədər səhnədə görmək istəmirlər. Bir dəfə də onu deməyib. O bilir ki, məsəl üçün, bu mənim arzum idi. Deməli, mənim istəyim idi ki, mən bu sənətə gəlmişəm. Həmişə deyir ki, mənim haqqım yoxdur bunu sənə deməyə, bunu sənin seçimindir. Ona görə də ki, ona görə də ona böyük mənim hörmətim var. Hətta Rusiyata gedəndə də o mənə dedi, mən sən məcbur elə bilmərəm ki, gəl yenə. Nedir düzdür, mənim işim yoxdur, mən məcburam, işləyirəm Moskvaya getdi işləmək. Bu seçimi özüm elədim. Çünki mənim üçün nə qədər mən teatrı çox sevirəm. Sevsəm də teatrı, deyəm də, teatr haqqında danışanda həmişə kövrəlirəm. Mənə elə gəlir ki, tam açılışa bilməmişəm. İndi də istərdim, oynayam, çıxış eləyəm. Amma ailə yenə də mənim üçün hər şeydən üstündür. Ha, demək siz ailəni seçdiniz, ailəni qorumaq seçdiniz. Heç peşman da deyiləm ki, ailəmi seçmişəm. Çünki hər şey gəldi, gedərdi. Sən mənə həmişə insana ailə qalır. Ona görə mənim üçün ailə əsasdır. Lap oldum SSR aktrisası oldum. Ailə olmayandan sonra düzdür çıxıram, indi əl çalırlar, gül gətirirlər, hamı məsəl üçün sənə belə həsrətlə, heyranla baxırlar. Amma evə gəlirsən, evdə tək. Yox, ailə mənim üçün əlbəttə hər şeydən üstündür. Amma tamaşaçıların gözü sizi çox axtarırdı axı. Çox istəyirdilər görsünlər sizi. Səhnə Svetlanasız qaldı. Bax, məni sevindirir o. Mən valla çox şadam ki, demək üçün, mən elə bilirim ki, məni tamam unudublar. Artıq da səhnəyə çıxmıram. Tez ol, gün gedir, şalan sizi gözləyir. Tez elə. Hara, necə hara məktəbə? Biz bilmirsən. Bilirsən, direkt dedi ki, salam əndə salam. Ay, elə ki, salam. Qız bir nəfəsini dər görüb, görüm nə olub. Qaça-qaça gəlmişəm. Direkt dedi ki, Dilara harda olsa tap onu gətir. Heç olsuz bu Samirə olar. Xeyr, bağışlayacaqsınız. Lazım olsaydı hələ əvvəldən proqrama salardılar. Allah bilir, indi kim gəlmir, mən yada düşmüşəm. Yox, valla direktorun heç xəbəri olmayıb. İçidəndə ki, sənin proqrama salmayıblar, aləmi qatdı bir-birinə. Kəsin, ürək doludur. Vaqif toyuna hazırlaşır. Lətafət xala tələbə qızını fikirləşir. Talıb dayı şəriki ilə ətraflı danışmaq istəyir. İndi onlar ürəklərini rahat boşaldacaqlar. Çünki bölgələrdə yeni doğma tarifi ilə danışıqlar 3-cü dəqiqədən sonra polsuzdur. Boşulmaq üçün ulduz 138, diyez, 5 diyez, yes yığın. Bax sel, bax nələr mümkündür. Hamının baxdığı Ulduzların kanalında ən son kliplər, əyləncə, megastarlar, şov, səhnə arxası, dəbli hitlər, qalmaqal, yerli ulduzlar, köhnə hitlər. ARB Ulduz, Azərbaycanın bir nömrəli musiqi kanalı. Balıqçılıq sahəsinə maraq. 2 qat, 3 qat, 4 qat daha baha başa gələn maldarlıq sahəsi, digər quşçuluq sahəsi sahəsindənsə balıqçılıq sahəsi daha çox uğur, daha çox gəlir gətirir. Balıqçılıqda innovativ texnologiyaların tətbiqi hansı səviyyədədir?
Son dövrlərdə artıq süni mayalanma işinə, yəni və kürün inkubatorlarda inkubasiya prosesi, yəni bu daha yaxşı məhsul əldə etməyə gətirib çıxardı. Balıqçılıq sahəsində hazırki problemlər və bu sahənin inkişafı istiqamətində görülən işlər barədə ətraflı məlumat almaq istəyirsinizsə, Aqronomun bu gün saat 14:30 buraxılışını qaçırmayın. John Doolittle, qeyri-adi vergisi olan bir uşaq. Oğlum, köpəklə danışmağını dayandı. Dediklərindən heç nə başa düşmür. O heyvanlarla danışa bilir, ancaq heç kəs ona inanmır. Təmiz hava çox gözəldir. Yaxşı olduğunu əminsən? Bağırsaq qazlarıymış. Nə deyirsən? Həkim Doolittle, bugün saat 17:10-da. Kifayət qədər tanınan və sevilən bir neçə müğənninin yetişməsində böyük rol olan Azərbaycanda prodüser məktəbinin yaradıcılarından biri, sevilən mahnıların müəllifi, musiqiçi Asif Kərimov qonağımız olacaq. Mənim işim oxumaqdan ibarət olur. Mən 3 il konservatoriya qəbul olmadım, kəsildim. Ömrümün yarısını elə, o mənə həsr eləyib, mən də onu həsr eləmişim. Sözün əsl mənasında şəxsiyyət, özdə böyük hərflərlə. Mən bu ansamblı belə düzəldərəm, qoşarım, cop eləyirlər, yalan deyirlər. Yalnız bu işləri gəlib çıxırıq. Kövrəkanlı. Gözlər ağlamasın, neynəsin? Xoş xatirəli gəlin danışağı sabah saat 10-da izləməyi unutmayın. Qonağımız Moskvadan qayıdanda yenidən teatrda çalışmaq, səhnədə müxtəlif obrazlar yaratmaq istəyir. Amma aktrisa ola bilərdim, yenə də davam eləyə bilərdim. No, yəqin ki, mən teatra lazım olmadım. Yəqin artıq gənc nəsil gəlib, cavanlar gəlib, yəqin ki... Gənc nəsil gəlsə də əsərlərdə sizin yaşda olan xanımların, kişilərin... Fahit, mən də elə təsəvvür edirdim. Dedim ki, hər halda nə kökəlməmişəm, dəm imkanı var, iştirak da eləyə bilərim, oynaya bilərim. Bunu yəqin, onlar məndən daha yaxşı bilirlər ki, yəqin daha teatr lazım olmadım, elə oldu ki... Çıxdım davuşa təqaüdə, indi təqaüdçiyəm. Meyridən də gözəldi. Başa çıxı bax, meymun, sonra Meyri. Gözəldi ondan. Nə dedim, başa düşmədim. Bu meymun Meyri də bu, şimpanzi, ptikantrop, niyanda... Arangutan. Arangutan. Arangutan? Ha? Bu başa. Ay. Meyri cavadın, siz neyinirsiniz? Ay, Meyri. Aktrisa sənətdən uzaqlaşandan sonra arzularının yarıda qaldığını danmırdı. Əksinə, bununla barışmağa çalışdığını deyirdi. İllər keçsə də, bu haqda danışanda sanki boğazında nəsə düyünlənirdi. Nə rahat danışa, nə də susub keçə bilirdi. Uşaqlıq vaxtım gələndə o teatra gəlirdim. O vaxt biz teatr nətər gəlirdik, hamımız gözəl geyinib gəlirdik. İndi üçüncü zəng çalınana kimi foyədə durub gözləyirdik ki, zəng çalınacaq, gedəcək. O vaxt orkestr var idi. Orkestrdə o instrumentlərini düzəldəndə, sağmana salanda, bilirdin ki, bax, bu saat bir 5 dəqiqədən sonra bir nəticə seyirli bir aləmə biz girəcəyik. İnanırsınız, deyəm də, bax, o işıqlar yavaş-yavaş sönəndə, elə baxırdım ilustara, gördüm yavaş-yavaş sönür. Bax, bütün, bax, bu deyəndə bu teatr, onu gör deyirlər də, teatr veşolkadan başlayır. Sən gələndə də bilirsən ki, sən teatrı gəlmirsən. Nə bilim, bax, bu arzularım ürəyimdə qalıb əlbəttə, ona görə hevslənirəm o teatr üçün. Necə deyərlər, tarix təkrarlanır.
Bir vaxtlar atasına görə diyar-diyar gəzən, ona bağlı olan balaca qızcığaz gənclik illərindən bu günə qədər həyat yoldaşına qarşı da eyni diqqəti göstərir. Yoldaşım hardadır, mən də orada olmalıyım. Bizim ailədə biz belə öyrənmişik. Yax, mən dedim, mənim atam hərbi komissar olub, ona hara gedib atam, onda da bizim şəhərdə evimiz var idi. Məsəl üçün, anam deyərdi ki, mən uşaqlarla qalıram burada, uşaqlar dərsə gedirlər. O barədə heç dilimizə gətirməmişik. Atam gedib ailə yanında olmalıdır. İllər keçir, üzdəki cizgilər də dəyişməyə başlayır. Həyatın istər çətin, istərsə də xoşbəxt anları gözlərə yansıyır. Üzündən təbəssüm əksik olmayan xanımın dərin baxışları diqqətimizdən yayınmır. Mən əgər güzgəyə baxmışam, mən elə gəlir ki, mənim 25 yaşım var. Ərdən güzgəyə baxanda deyəm, vay, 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 bu kimdir görəsən, mənə baxır orada. Doğrudan da, bax, siz onu düz deyirsiniz. Deyəm, bax, o mənim, bilməm, mənə elə gəlir ki, mən hələ doğrudan da o 25 yaşından o yana getməmişəm. İndi çox sağ olun ki, yad elədiniz məni, çağırdınız. Bəlkə başınızı ağrıtdım, bilmirəm. Mənə məsəl üçün çox xoş idi. Bizə də çox xoş oldu, bütün komandamıza xoş oldu. Ömrün fəsilləri bu gün sizi də tanıdı. Çünki əsasən gənclərdir, bu uşaqlar bəlkə sizin o teatr, sənət tarixçənizi bilmirdilər. Eyni zamanda ömrün fəsilləri verilişinin tamaşaçıları da bu gün sizin kimi gözəl bir aktrisanı xatırladılar. Ən çoxu da gənclər sizi tanıdılar. Ömrün fəsillərində daha bir həyat hekayəsini vərəylədik. Bugün Svetlana Vahidova sənətdən uzaq olsa da, sənətə olan sevgisini itirməyib. Ömrün fəsillərinə başqa bir hekayəni gətirmək üçün gedirik. Növbəti həftə görüşənədək.